ibadətlərin ən şirini, duaların müstəcabı, mələklərin yerə nazil olduğu gecələr, əhya gecələri başlamışdır. Bugün birinci əhya gecəsidir. Moskva şəhərində yaşayan möminlər Allahın kitabı Quran-ı Kərimin nazil olmasını qarşılamaq üçün məscidlərə cəm olaraq Allaha həmd səna söylədilər. Allahın mələklərin yerə nazil olduğu bu gecəni əhl-i beyt aşiqləri oyaq qarşıladılar. Ramazan ayının hər günü 21 saat yarım oruç tutan Moskvalılar bu mübarək gecəni səbirsizliklə gözləyərək bolluca ibadət etməyə çalışdılar. Bəli, eşitməkdə yanılmadınız. Moskva ərazisində oruç vaxtı düz 21 saat yarım davam edir. Axşam azanı gecə saat 10-da olur. İmsakı isə möminlər gecə saat 1-in yarısı bitirirlər. Nəticədə, Ramazan əhlinin fəqət 2 saat yarım oruç tutmayan zamanı qalır. Allahumma inni ashka bismika ya Allah ya Rahman ya Rahim ya Kerim. Qeyd etdiyimiz kimi Rusiyanın paytaxtında tutulan oruç dünyanın ən uzun oruçlarından biri kimi sayılır. Şam azanından sübh azanına qədər uzanan vaxt 3 saatdan artıq deyil. Bu qısa müddətdə Qədir gecəsinin bütün əməllərini yerinə yetirmək heç də asan deyil. Məhz bu səbəbdən möminlər azandan bir saat qabaq Xatəmül Ənbiya adı altında tanınan Allahın evinə toplaşdılar. Ya Allah, Leylətül Qədri xeyrun min əlfi şəhr. Quran ayəsi sərahətən buyuruyor ki, Leylətül Qədr bir gecədir, müntəham min aydan fəziləti artıqdır. Bütün möminlər belə bir gecədə bu əziz zamandan və fürsətdən istifadə edib və xas bir mənasib və münasibətləri yol edib. Bütün ölkələrdə, bütün yerlərdə, Rusiyada da elə bir cür Elhamdülillah, möminlərin yığınağı yolay və gözəl mərasimlərin soğuşdurayırlar. Quranı başa qoymaq, bir kəy Allah mərasimi olay, söhbətlər, suxanranilər, coşəni kəbir duası oxunay və sübhəyin kimin, namazın kimin, bəzi yerlərdə namazdan da sonra yiyin kimin bu proqramların istimrarı və idaməsi yolay. Allah Teala inşallah bütün möminlərə bu gecələrdə savab inayət eləsin və onları Mahi Ramazanın bərəkatından inşallah bərhəmən diləsin və binəsib eləməsin inşallah. Möminlər ilk olaraq Cövşən Kəbir duasını oxumağa başladılar. Duanın oxunuşu düz azana kimi davam etdi. Şam azanı səsləndikdən sonra namaz qılındı. Daha sonra məscid rəhbərliyi möminlər üçün iftar süfrəsi təşkil etdi. İftardan sonra Qədir gecəsi məclisi Qurani Kərimin tilavəti ilə davam etdi. Daha sonra məscidin vaizləri bu ilahi gecənin fəzilətindən İmam Əli əleyhissalamın zərbətləndiyi məqamdan söz açaraq nurani xütbələr ilə möminlərin qəlblərini riqqətə gətirdilər. Xütbə söyləndikdən sonra Rusiyalı möminlər xüsusi eşq ilə Quran başa qoyaraq Bikəyə Allah duasını cəm şəkildə oxudular. Müsəlmanların, əhl-i beyt sevərlərin yetim qaldığı bir gecədir. Bugün bütün aləmin höccətsiz qaldığı bir gecədir. Dünya əlinin qədrin bilmədi və bu gün əli şəhadətə yetdi. Və bu günün məzlum, bu günün zalimləri və bu günün
İbn-i Mülcəmləri yenə təəssüflər olsun ki, yenə də şiələri öldürürlər və məhsid da partladırlar və bu yaxınlarda da yenə Kuveyt şəhərində bir məhsidi partladılar. Allah bunlara lənət eləsin və bunlar onu göstərirlər ki, həmişə əhl-i beyt sevərləri hər an necə ki ağamızı məhsiddə şəhadətə yetirdilər və bu yaxınlarda müsəlmanlarımızı da Kuveyt şəhərində, Kuveyt ölkəsində məhsidin içində şəhadətə yetirdilər. Mən dua edirəm ki, Allah o məhsiddə şəhid olanları bu günün şəhidi ilə, Həzrət Əmir ilə məşhur eləsin inşallah. Moskvada olasan ya dünyanın hər yerində, bu gecə bizim üçün bir yüksək gecədir. Biz bura gəlməqla, Quran başımıza tutmaqla Allah'a and veririk ki, bizim o bir il nə günahlarımız olub, nə iştibahlarımız olub, onlardan bizdən geçsinlər və bu haqqı əhl-i beyt bizim Allahın marifinə və Quranın marifinə aşina eləsin. Biz ki, bugün müqəddəs 11 ayın sultanı olan Ramazan ayının qədir gecələrində yığışırıq və bu gecədə möminlərin əmri, Allahın ən istəkli bəndəsi Əmirəl-Mömin əleyhissalamın ki, matəminə yığışmışıq ki və onun haqqında ki, Allaha təvəqqə edirik ki, Allah Taala 14 məsum üzü hörmətinə bütün müsəlmanların dualarını qəbul eləsin. Peyğəmbərin vaxtında ya Peyğəmbərdən 50 il sonra balalarını şəhid elədilər. Yenə də ki, bizim İraqımızda, bizim Suriyada, bizim Yəməndə də İslam tərəfdarına, Əli tərəfdarlarını kütləvi surətdə qırırlar. Ona görə də bu Ramazan ayında biz dua edirik ki, Allah Taala özü əhl-i beyt sevərləri xoşbaxt etsin, onları hifz eləsin, əhl-i beytin bayrağı həmişə uca olsun. Amin, ya Rəbbil aləmin. Allahımsan Allahım, ruha reyhan Allahım, var dilimdə zikri subhan Allahım, açdın süfrə dedin gəlsin hamı, mən də gəlmişəm məsiyyətlərdən pəşiman Allahım. Xəyal müəzzin, Səhər Beynəlxalq Televiziyası xüsusi olaraq İlahi Süfrə verilişi üçün. Müzik